Yevlax şəhər mərkəzi xəstəxanasında yanğın olub. Xəstəxananın yerləşdiyi 4 mərtəbəli binanın 3-cü mərtəbəsində şaxtadan keçən elektrik kabelləri 3 PM yanıb. Yüksək temperaturdan 3-cü mərtəbənin tavanı 5 kvadrat metr sahədə əriyib. Yanğın zamanı 8 nəfər xəstə yanğın söndürənlər tərəfindən təhlükəsiz əraziyə təxliyə olunub. Binanın qalan hissəsi yanğınla mühafizə olunub. Mən Xəllov Elçin, Yevlax Xəstəxanası Ümumi Şöbəsinin müdürüyəm. Həmin vaxt xəstələr DMS şöbəsində olan xəstələr tez aşağı mərtəbələ evakuasiya olundu. Xəstəxananın işçilər tərəfindən yanğının qarşısı alındı. Tez bir şəkildə Fövqəladə Hallar Nazirliyindən, Fövqəladə Hallar nümayəndəliyinə xəbər verildi. Fövqəladə Hallar nümayəndəliyi xəstəxanaya gəldiyində artıq yanğının qarşısı alınmışdı. Xəstəxana tərəfindən söndürülmüşdür, heç bir xəsarət alan olmamışdır. Xəstələrdən bir nəfər həmin vaxtda əməliyyatda hazırlıq görülən xəstədə evakuasiya olunmuşdur. Müəssisə xəstəxanasına xəstəxananın nümayəndələri tərəfindən aparılmışdır, reumatoloq, ginekoloq tərəfindən və xəstələrimizin vəziyyəti normaldır. Üçüncü mərtəbədə əməliyyat blokunda baş veribdir. Sadəcə qısa qapanmadan baş veribdir. Fövqəladə halların nümayəndəliyi də burada idilər. Həmin vaxtda gəldiklərində özləri də qeyd etdilər ki, biz gələnə qədər artıq yanğın söndürülmüşdür. Öz rəhbərliklərinə məlumat verərkən belə bildirdilər ki, yanğın söndürülmüşdür. Xəstəxana əməkdaşları tərəfindən heç bir problem qeydə alınmamışdır. Heç bir xəsarət alan, zəhərlənmə, digər hallar heç bir baş vermədi.